Evim bugüne kadar olan tüm dansıklarını yazmışım. Materyal alır. Maşında. Getir. Buyurun ürün Sağ ol, McDonald. Afiyet səminir. Nəricişə salır, amma bir kəlmə də olsun danışmır. Yadara şeylər danışır ki, bu şeylə bizi sıxaraqlandırmır. Rəsev siravi polisçisi deyil. Senov ona zərafətli olduğunu bilir. Ona görə də ehtiyatını əldən vermir. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Bu gün çox ağır günüm olub. Heç olmasa yatmamışdan qabaq sevinmirəm mən. Müzəffər, təəssüf ki, sizi sevindirəcək heç bir xəbərimiz yoxdur. Ola bilməz heç nə danışmasın. Kirov atasından danışır. Son atasından şiminə, sağdan işarəsi ilə. Bura salam. Hüseynov. Süleymanovdan seçmib? Yox, eşitməmişik. Pastato. <laughs> Əsəndən də da danışmayıb. Ola bilməz heç nə danışmasın. Yaxın arada yatırsınız. Sen of, bayılman yatanda. Sen mülgülü belemem sen. Ele yatam olsaydım gelip evde yatardım. Oya gelin. Eğer Rahman esen danışmıyorsa, biz neyin ki? Sen de günah yoktu. Günah Rehman'dır ki telefonu kime geldi verir saklama. Ver Rehman'a. Süleyman'dı. Abdur Rehmanov. Ver telefonu Bakhtiyar'a. Süleyman'dı. Eştira. Ben Bakhtiyar. Sübüt istiyordular. Bu da sübut. Süleyman Rafiyev'in telefonu ile danışır. Ömer. Yine öz fikirinde kalırsan. Yusuf. Hansı fikir nezarda tutursan. Deyirdin Rafiyev temiz adamdı. İndi tanıdın Rafiyev'i. Yaşım o kadar çok olmasa da, Həsanso belə səhv elədiyimi yadıma gəlmir. Deməli özündən böyə həmişə qulaq asmaq lazımdır. Pis vəralığın xeyrinə. <Sessizlik> <Sessizlik> Əbdülrəhman və işimizi yüngülləşdirdi. İndi bizə onları bir yerdə həbs etmək lazımdır. General Səhəsdə sübut eləyir ki, müdafiə elə diyadam əslində hansı qruplaşmalarla əlaqəlidir. Rəfiəvin telefon siqnalının əhatə dairəsini yığın eləyib. Əməliyyat axtarış tədbirləri keçirmək lazımdır. İkisini nəfs eləyib. Adiyat üzrə təəfli verməliyik. Əzlov görünəcəyik girmişdarımıza, güya bizlə bərabər narkomaniya qarşı mübarizə aparır. Cavab Mayor. Biz gedə bilərik. Təşəkkür eləyirəm. Çox sağ olun. Böyük cinayətkar qruplaşmanın ifşa olunmasında çox köməkizdə oldu bizə. Əlimizdə maşın var, ağar ki, Cavad Mayor. Azadсыз. Gedə bilərsiniz. Sağ-salamat gedin. Yaxşı, yaxşı. Suleymanov izbaz görsəydim. Başqa dərdim olmazdı. <laughs> Nizayev, avtograf almaq istəsən? Yox. Bir iki kəlmə söz deyəcəm ona. Həm də görüm qaydasız döyüş üzrə beynoxaq dərəcəli idman ustası. Dəmir barmaqlar arasından necə görünür? Nizayev, həpsxanada belə bir yerdi ki, həroğlu onun anladığıdakı qürurunu orada saxlaya bilmir soxun əsinə döyən oğlanları məhkəmədə hakimə yalvaran görmüşəm. Hə. <laughs> Ömər, sən də vaxtların olub ha. <laughs> Ömər köhnələrdəndir. Həzır günün vaxtından qalmış. Dəslə <laughs> bilmisiniz. Yox, yaxşısan. Kimdən almışsan bunu? Nə? Zəif görürsən? Sənə yaxşı görürəm. Bəs bunları görmürsən? Hə? Uğur? Yox. Heroin. Sən maşından çıxır. Səndə nə olduğunu bilməli idin axı. <laughs> Satmaq olmazsan? Yox. Özüm istifadə eləyirəm. O qədər də cərahanı özün istifadə eləyəcəksən? Hə? Ə. O. Bir adamçın çox dəyərli. Mən də onun xəstəsiyəm. Nə edim? Allah mənə də belə yaradıb. Yox. Allah seni böyle yaratmayıp. Demek ki, sen dünyaya gelen günden narkoman olumsun ha? Narkoman değil ama. Ne fergin var narkomanlardan? Narkoman damarına vurur. Ben iyiyim yine. <laughs> <laughs> Hasan, Hasan Keçel. Ne fergi var? Noşk pavuktu. Sen nereden büyüsen noşk pavuk nedir? Sen şimdi yaramaz adamlarla iş Dərsən onu da bilmirəm. Niyə belə hörmətsizsən mənə? <laughs> Mən nəsin kimi zəmonalandım da? Sən bizim kimi deyirsən. Dərdimiz toxdu bizim. Birincisi biz bilirik ki, sən məni satansan. Bunu sən bizdən yaxşı bilirsən. Çağanlarımızı bizi biləyə deyib telefonumuzu zəhərləyirsiz. Bundan da belə nəticəyə gəlmək olur ki, sən bizim gələcəyimizin düşmənisən. Biz də gələcəyimizin düşmənlərinə qarşı mübarizə aparırıq. Yəni sənə kimlərə qarşı? Bax, bu da bizim fərqimiz. Hardan güldün maşında mal olduğunu? Amlet oxumusan? Yox. Oxumamışam. Vaxtım olmayır. Mal satmaqdan başını ayılır ki, Qlovd öldürdüyü qardaşının oğluna. Yəni Hamletə deyir ki, "Əgər sən mənim məqsədimi bilsəydin, belə danışmazdın." O bu sözdən Hamlet haqqında yaxşı fikirdə olduğun demək istəyirdi. Hamlet bilirsən cavabında nə deyir? "Yox, bilmirəm. Maraqlızdır. Et bilmək istəmirəm." Hamlet əmrsinə deyir ki, mən sənin məqsədini görən mələyə görürəm. Siz de sizden kanın altındaki gereğini görən mələyə gördünüz? <laughs> Ziyad Xanov, sənin kimlərinin yanında mələyə olmuş? Ben daha sizin yanınızda olmayacağım. Ağrılı yollarımız. Evvel salam verirler içeri girende. Yaxşı. Salam. Aleyküm. Sen muhtarı kaçırdan da doğazından tutturma göre incimi sen yergin. İncime zanana yaraşar bəxtiyar. Onda gel otur yanımızda. Mən gedirəm yanınızdan. Baxtiyar bizim qardaşımızdır, böyük qardaşımızdır. Özü tanımarı bəyənməni, yaxşı tanıyırıq. Nə ha, hörmətsiz rəftar elədin məndən? Mən özümü hörmət eləyən adamam. Ah, incimizə. İncib Yunus. İncib barışdırar sizi. Sən mənim üstümə silah çıxartdın. Salam Riyad. Mayor Rozov. <hah> Mayor Rozov. Kaptan Rafiye huzurunuzdadır. Kesmiş kaptan. Sen niye alaka düşmüşsün? Ben ne çok istemeyenler var imiş yan yöremde. Yan yörem nedir? Danışıkla fikir ver. Ben de akıl yok da ki senin kulağı sıram. Polkovnik leytinat olmaz değilsen Mən rütbəmə qalxması üçün işləmirəm polisdə. Vaxtı çatanda general də olacağam. Amma sən deyəsən, rütbəyə görə işlədim sən bu günə qədər. Sağ felirsən. Məloformanda şanda elə bilirdim ki, dünyanın ən gözəl, ən bahalı gəmi var əlimdə. Söz verirəm sənə. Mən bu gəmi nəvasa yenə də gənecəm. Söz verməyə çağırırsan məni bura. Başqa ciddi sözün yoxdursa gedim. Süleyman gelir buradan. Dikkatli olun. Bu aklımı bu dostumu satmak için kabul edeyim? Benim dostum yoktu. Hiç vakti olmayayım. O ki kaldı cinayetkar. Sağ ol. bari kaldı. Böyle böyle öldürmeyipler bana. Merkamanya karşı olan adam öldürüp bana. Hele kabazıda ne olmaz. Davut düz değil. Bari kaldı bu. Düz değil, kere indi. Tazeliz Donella Golomeyev. Sulukalov. Çünki qəbilsanlıqda gənc bir oğlanı meydan aşkar etmişik. Gəlin aparın. Məcəlləsinin 234.2, 234.4, 3 maddələri ilə təqsirləndirilən 12.04.1977-ci il təvəllüdlü Ziyadxanov Xanlar dadaş oğlunun təqsiri sübuta yetirilmədiyinə görə məhkəmə zalından azad edilir. Pişirici şey pul məhəl olunmur. O şey toq pul məhəl olunur. Deməli bacardınız. Əsas vəkildir. Gərək vəkilin yaxşı olsun. O yaxşı vəkil olsaydı sənin kimlərinə kömək eləməzdilər. Kömək eləməyə kimlərə lazımdı be? <laughs> Nə vaxta qədər onun bunun qoltuğunun altında yaşayacaqsan? Arxaynot. Azadlığın müvəqqətidir. Ağac açdısa, qol budağını doğruyurlar. Pağlar ağrı çox yaşayır. Fikrini söydə getməsin. <laughs> Kızışırsan... Şimdi niye gelmişsiniz? Yarasalar güneşten korkan kimi, siz de geceler kısız kütelere. Gündüz adam sokuyduk ya banda. Özümüz akşam geldi ki, rahat ziyaret eliye şehitlerimizi. Sen de bizim kimi indi gelmişsin? Yok, ben seherden buradayım. Beyler anı. Beyler seher gelip ziyaret edip gidip, İşləriniz necədir? Yaxşıdır. Pis deyil. Ömərin 40-ı açandır. Sən bunu ardən bilirsən. Hər halda işdən çıxmağın barədə əmr hələ verilməyib. Allah rəhmət eləsin. Çox sağ ol. Xəbər verərsiz. Mən də gedib başsağlığı verərəm ailəsinə. Rəhmətli anamın qəbrinin üstünə gəlmişdi. Məclisində də qardaş kimi iştirak eləmişdi. Xəbər eliyərəm bir yerde gedərik. Ünvanı da tek gedəcəm. İstəmirəm beylerine probleminiz olsun. O bizi başa düşə. Yox. Özüm gedəcəm. Allah e de bütün şehitlerimize də rəhmet ...bu da ahırı. Maksimumuz nasıl? 555. Götürün. Ayıp da bakı. Özüm ben Onda otur. <laughs>